Bugün yayılan məlumatlara görə Cəlilabadın orta təhsil müəssisələrində çalışan müəllim şagirdinə sataşıb. Yayılan videoda görünür ki, həmin şagirdin dayısı müəllimi döyərək ondan bu addımı niyə atdığını soruşur. Adı çəkilən kadrları sizə təqdim edirik. Mən bazımdan sən nə şoför? Belə şey olmuyor. Bazım qızından sən nə şoför? Sənin arvadı sənin evindən aparacaq. Dedim sən xəbərin var ha? Hə? Sən nə? Belə şey olmuyor. Anahtar olmuyor be.